Hər vaxtınız xeyir olsun, əziz dostlar. Xoş gördük hər birinizi. Azərbaycan TV yenidən efirdədir və bugün də çox maraqlı bir mövzu ətrafında fikir mübadiləsi aparmaq istəyirik. Bildiyiniz kimi, Cənab Prezident İlham Əliyev təxminən bir neçə gün öncə Azərbaycan xalqını Novruz bayramı münasibətlə təbrik etmişdi və Prezidentin həmin təbrik nitqində ölkə başçısı həm ölkəmizdə koronavirusla mübarizə sahəsində görülən işlər barədə hesabat vermişdi. Görülən işlərin hansı dərəcədə, hansı səviyyədə olduğunu bildirmişdi. Eyni zamanda ölkəmizin ictimai-siyasi hadisələrinə, baş verən proseslərə də toxunmuşdu və əlbəttə ki, dialoq məsələsindən də danışmışdı. Ümumiyyətlə, çıxışla bağlı bütün detalları sizin hər birinizin bildiyinizi ümid edərək, mən o məsələlərə dərin toxunmuram. Lakin burada çox vacib bir məqamla əlaqədar olaraq sizin hər birinizin diqqətini çəkmək fikrindəyəm. Cənab Prezident nitqində ölkəmizdə təxribatla, yalanla, ümumiyyətlə, ajitaj yaratmaqla məşğul olanları xalqın düşməni adlandırdı. Əslində, Prezident xalqın düşməni dedikdə heç kəsin adını çəkməmişdi. Sadəcə olaraq bu fəaliyyətlə məşğul olanların əsas fəaliyyət istiqamətini və ünvanlarını göstərmişdi. Təbii ki, bu bir siyasətdir, siyasi ritorikadır, bir siyasi mesajlardır. Əlbəttə ki, Prezident orada ad çəkməsə də, yaxşı bir el məsələmiz var ki, sözü ad yiyəsi götürəcək və gözlənildiyi kimi də elə həmin gün axşam canlı efirə çıxan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli bir daha təsdiq etmiş oldu ki, Prezidentin dediyi həmin sözlərə o layiqdir və xalqın düşməni adını öz üzərinə götürür. Bu məqamda onu da qeyd edim ki, Prezidentin çıxışından sonra özünə güvənən müxalifət liderləri sosial şəbəkələrdə statuslar paylaşaraq həmin xalqın düşməni, təxribatçı, ajitaşçı sözlərini öz üzərinə götürmədiklərini bildirdilər və ölkənin koronavirusla bağlı, eyni zamanda sosial, iqtisadi, ictimai, siyasi hadisələrə bağlı fəaliyyətini təqdir etdilər. Eyni zamanda öz təkliflərini də irəli sürdülər. Amma çox təəssüflər olsun ki, Əli Kərimli hər zamanki kimi qara güruhçu yolunu seçdi. Canlı efirdə yenidən eyni taktikaya əl atdı, yenidən ajitaj yaratmağa, panika yaratmağa, yalanlar danışmağa başladı və bir sözlə, Cənab Prezidentin bugünə qədər təxribatçılıq və ajitaşçılıq, panikaçılıqla məşğul olanları 5-ci kolon, marginal qruplar, dərnək, təxribatçı qruplar və əlbəttə ki, xalqın və dövlətin düşməni adlandırmışdı. Görünür elə Əli Kərimli bu ada layiqdir. O özü də qeyri-ixtiyarı olaraq bunların hamısını öz üzərinə götürdü. Bir daha özü təsdiq etmiş oldu ki, o sözün həqiqi mənasında bir dərnəyin rəhbəridir, marginal qruplaşmanın, təxribatçı, panika yaradan qruplaşmanın rəhbəridir və xalqın dövlətin düşmənidir. Cənab Prezident xalqın düşməni, dövlətin düşməni dedikdə və ünvanı göstərdikdə, Əli Kərimi də bunu öz üzərinə götürəndə heç də, belə deyək, təəccübləndirici məqam formalaşmadı. Çünki Əli Kərimli və onun rəhbərlik etdiyi ÇT sözün həqiqi mənasında Azərbaycan xalqın və dövlətinin düşmənidir. Baxın, bəzi faktları sizin diqqətinizə çatdırmaq istəyirəm. Əli Kərimlinin oğlu Türkel Kərimli dəfələrlə olub ki, Vaşinqtonda Qarabağ separatçısı Bako Sakyanın oğlu ilə yanbayan oturub Azərbaycan əleyhinə olan konferanslarda, tədbirlərdə iştirak edib və utanmadan, qızarmadan Azərbaycan xalqının dövlətinin əleyhinə danışıb. Eyni zamanda Tofiq Yaqublunun kürəkəni olan və Əli Kərimli müavini Seymur Həzi də canlı yayımlarda belə erməni sevgisini gizlədə bilmir. O, ermənilərə qarşı düşmənçiliyin aparılmamasını, onların bağışlanmasını və belə çıxır ki, bugünə qədər Dağlıq Qarabağ müharibəsində, Xocalı soyqırımında öldürülmüş günahsız insanlarımızın
yaddan çıxarılması və ermənilərlə dost-qardaş olmağımızı belə təklif edir. Və bu onun təbii ki, düşmənçilik mövqeyidir və onu da qeyd edim ki, Seymur Həzi bir muavin olaraq Əli Kərimlidən bir addım belə onsuz onun icazəsi olmadan ata bilməz, bir cümlə belə onun icazəsi olmadan danışa bilməz. Görünür ki, Seymur Həzinin erməniçiliklə bağlı, düşmənçiliklə bağlı mövqeyi elə Əli Kərimlinin rəsmi mövqeyidir. Elə Əli Kərimlinin özü də düşmənçilik mövqeyindədir. Onun hər bir çıxışına fikir versəniz, görəcəksiniz ki, hər dəfə Paşinyanı tərifləyir, hər dəfə Ermənistan dövlətinin inkişaf etdiyini deyir, Azərbaycan ordusunu aşağılayır, Ermənistan ordusunu tərifləyir və s. və s. Yəni, bu insan hər dəfəsində özünün düşmənçiliyi mövqeyini ortaya qoyur və bir daha ispatlayır ki, o, həqiqi mənada təxribatçıdır və Azərbaycan xalqının düşmənidir. Bundan başqa qeyd olunmalıdır ki, tez-tez Osman Qızı kanalında canlı efirə çıxan Əli Kərimliyə dəstək troll zəngləri olur və çox təəssüflər olsun ki, Əli Kərimliyə dəstək olaraq zəng edən trollar da erməniləri müdafiə edirlər. Trollar da erməni aşığı olduqlarını bir daha ortaya qoymuş olurlar. Hətta bu yaxınlarda bir xanım troll zəng eləyib Əli Kərimliyə ona dəstək üçün ifadə edir ki, bizim üçün artıq Dağlıq Qarabağ heç nədir. Biz artıq Dağlıq Qarabağ deyəndə ürəyimiz ağrımır. Bəli, bu sözləri ifadələri işlədənlər sözün həqiqi mənasında Azərbaycan xalqının düşmənləridirlər, Azərbaycan dövlətinə qənim kəsilmişlərdirlər. Bir məqamı da qeyd edim ki, əziz dostlar, Cənab Prezidentin həmin çıxışından sonra Əli Kərimli güya özünü müdafiə etmək üçün belə bir ifadə işlətmişdi ki, həmin o xalqın dövlətin düşməni dedikdə xalqın əhəmiyyətli hissəsi nəzərdə tutulur. Əli Kərimli xalqın əhəmiyyətli hissəsi dedikdə nəyi nəzərdə tutur görəsən? Yəni, xalq mı çıxır Osman Qızı kanalında, Qənimət Zahidin kanalında, Azad Sözdə, Meydan TV-də təxribatla, panika yaratmaqla, ajiyataj yaratmaqla mı məşğul olur? Xalq mı çıxır həmin o kanallarda Paşinyanı tərifləyir, Ermənistan ordusunu tərifləyir? Xalq mı çıxır həmin kanallarda öz ordusunu aşağılayır, təhqir edir? Əli Kərimli xalqın əhəmiyyətli hissəsi deyəndə kimi nəzərdə tutur görəsən? Öz ailəsini mi? Ailəsi zaten düşməndir. Ailəsi zaten ermənilərlə oturub duranlardır. Elə oğlunun timsalında bunu göstərdik. Qənimət Zahid mi? O da ermənilərdən maliyyələşir. Sevinc Osman qızı mı? O da ermənilərdən maliyyələşir. Turan Sadıqlı mı? O da ermənilərdən maliyyələşir. Yəni görəsən Əli Kərimli xalqın əhəmiyyətli hissəsi deyəndə kimi nəzərdə tuturdu? 5-10 cəhbəsini mi nəzərdə tuturdu? Əli Kərimin ətrafında Nicat Abdullazadə, Ayaz Məhərrəmli, İlham Hüseyin, Emil Səlimov kimi 5-6 dənə troll var ki, onlar da bu xalqdan hesab olunmurlar. Onlar necə xalqın əhəmiyyətli hissəsi ola bilərlər? 5-10 dənə ali savadı olmayan, savadsız bir kütlə sənin tərəfdarındırsa o xalqın əhəmiyyətli hissəsi deyil. 10 milyonluq xalqdan cəmi 10 nəfəri göstərib, onu da xalqın əhəmiyyətli saymaq, elə hər şeyi qoyuram kənara, özü elə savadsızlıqdır. Belə əziz dostlar, gördüyünüz kimi, Cənab Prezidentin irəli sürdüyü, ortaya atdığı xalq düşməni fikrini Əli Kərimli avtomatik olaraq üzərinə götürdü və bir daha o ispat elədi ki, o sözün həqiqi mənasında xalqın dövlətin düşmənidir. Əziz dostlar, gələk siz də susmayasınız, siz də öz etirazınızı bildirməlisiniz. Xalqın düşməni kimdir, onu birbaşa üzünə demək lazımdır, ona yerini göstərmək lazımdır. Xalqa xidmət edənləri də qiymətini verməlisiniz, onunla bağlı öz fikirlərinizi söyləməlisiniz. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kül onun başına oldu. Elə İlham Əliyev yaxşı.